uşağım xəstə uşaqdır. Mənim uşağım təzyiq altında aparıb salıblar polislər İsmaili türməsinə. Ondan sonra aparıblar Bakıya. Mən bilmirəm, mənim uşağım burada nə böyük iş işləyib, işlədib ki, heç nəyin üstündə. Polislərin təzyiqi altında uşaq məcburi uşağını aparıblar. Xəstə uşaqdır. Neçə ildir institut qutarıb, heç bir yerdə işləyəmirdi. İndi uşağı mən işə qoyacaqdım, bir də hər bir şey işə qoyacaqdım, uşağımı götürüm, ama tək adamım mən, tənha qadmam, özüm də ikinci qrup əllərim, uşağım da ikinci qrup xəstədir. Yəni, mənim uşağımı aparıb polislər çox təzyiq göstəriblər, xəstə uşaqdır. Siz görürsünüz onun nə vəziyyətdədir. Onun özü, gözü, qrupa, ikinci qrupa xəstə olan bir uşağımı, mən bir insan kimi, bir ana kimi deyirəm, mənim oğlumun nəyəsə bir şeyi varsa, özüm onu könüllü təhvil verirəm ki, uşağımı islah edeyim, uşağımın taksiri var. Ancaq mənim yandıran odur ki, mənim övladım heç bir nəyin üstündə aparıb İsmaili polislərə salıbdır. Heç bir təzyiq altında. Təzyiq, kimsəsizdir, nədir, atası yoxdur, dalda duranı yoxdur. Elə birisi seçib yığıbdır mənim uşağımı. Axıllı, kəmallı uşaq, hələ mənim övladımın adına bir dənə köp sınmayıb. Onun 29-30 yaşında da o hələ bir adamın toyuğuna kiş eləməyibdi. Sakit, bütün İsmaili ictimaiyyəti bilir mənim övladım nə tər insandır. Heç onun bir vaxtacan bir pis xəbəri olmayıb, bir söz eşitməmişəm. Hardasa şikayət gəlir, oxuduğu məktəbdən ya oxuduğu institutdan. Hər yerdə o rəğbətlə, hörmətlə qarşılanan bir uşaq olurdu. Hər yerdə hörmət qazanmış bir uşaq olurdu. İctimaiyyətin içində o, yəni ki, bütün hardan gəlir xəbər alsın. Mənim uşağım hələ kimlənsə davalaşdı, kiməsə mərdim azarlıq eləsin, belə söhbətlər olmayıbdır. Bu mənim başıma bir bəladır, gətiribdi İsmaili polisin əliyə. Sağ uşağımı, atasız uşaqdır, yetim uşaqdır, heç kəsi yoxdur, dalda duranı yoxdur. Mən də evdə olmamışam, gəlib görmüşəm uşağımı tutub aparıblar. Şər, böhtan, danışdıqları söz, baş bütöv şərdir. Belə zülüm olmaz. Mən çox artıq dərəcdə xahiş edirəm. Bizim dövlətimizin böyüyü İlham Əliyev, prezidentimizdən, dövlətimizdən bizim uşaqlarımız azad eləsin. Hamısını. Nəyə ki mənim uşağım? Hamısını. Yazıbdır uşaqlar, bir ildə əzab çəkir.